Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarı əleyhinə Xankəndin Laçın yolunda keçirilən etiraz aksiyası 6 gün davam edir. Dekabrın 12-sində səhr saatlardan başlayan aksiya ötən gecə boyu da davam edib. Hava şəraitinin soyuq olmasına baxmayaraq, fasiləsiz dinc aksiyaya qoşulanlar sayı da getdikcə artmaqdadır. Belə ki, dinc aksiyaya Azərbaycanın hər yerindən böyük dəstək var. Qeyd edək ki, ekofeyallar, vətəndaş cəmiyyəti nümayəndələri, qeyri-hökumət təşkilatları təmsilçiləri, tələbələr ümumilikdə bütün aksiya iştirakçıları güllərdir ki, yüksək əzim, mətanət qətiyyət nümayiş etdirirlər. Dinc aksiya iştirakçıları mədənlərin qanunsuz istismarına, ekoloji terrora qarşı və vətənpərvərlik ruhunda şüarlar səsləndirirlər. Qeyd edək ki, şüə ərazisində Rusiya sülm məramlarının nəzarətində olan yolun bir hissəsində etiraz aksiyası Azərbaycanlı aktivistlər və ekoloji üzrə qeyri-hökumət təşkilatlarının üzvlər tərəfindən Qarabağ iqtisadi rayonunda ekoloji terrora son qoyulması talebiyle geçirlir.